İctimai nəqliyyatda əlçatanlığın artırılması, vətəndaşların təhlükəsizliyi, peşəkar taksi xidməti üçün münbit şəraitin yaranması. Taksi fəaliyyəti ilə bağlı yeni qərarların əsas məqsədi məhz bunlardır. Artıq bir sıra nəticələr də var, lakin əmmalar da yox deyil. Taksi azaldıqları üçün gec gəlir. Qiymətləri də taksilər hamısı bahadır da. Bu, gözlənilən idi. Çünki qərar həm də xidmət keyfiyyətinin artımına hesablanıb. Bir saat olar gözləyirik, xidmət yerə gəlmir. Bizim üçün xeyri yoxdur, çünki vaxtımız gedir də. Bizə ziyandır, əlbəttə. Bu da gözlənilən idi, amma bu qədər tez yox. Ciddi şəkildə taksi fəaliyyəti ilə məşğul nəqliyyat vasitələrinin sayı azalacaq. Və bu da demək olar ki, qiymətlərin artımına səbəb olacaq. Məsələni yaxından izləyən ekspertlər isə problem üçün kompleks həll yolu təklif edirlər. Qabaqda ictimai nəqliyyatda islahatlar getməli idi. Ondan bir balacı bir addım arxayınanda taksi sahəsində islahatlar gəlməli idi. Taksi islahatlarını qabağa salıb, ictimai nəqliyyata baxarıq, söhbəti olacaqsa, heç bir uğur olmayacaq. Mənim maşımın ili 2006-dır. Mənim maşını indi taksi fəaliyyəti göstərməyə qoymurlar. Bizim o imkanımız yoxdur ki, gedib, məsəl üçün 40 min verib, yeni bir maşın alaq. Mənim özümün şəxsi maşını var, 2007-də həyatda yatır, getmişəm, şirkətdən maşın götürüm, içəri işləyirəm. Gün də qalı mən təzə maşın almaram. İlə almışam da, burada vaxtında bununla da işləyəcəm. Qoymayacaqlar, işləyəcəm, görək nə olacaqdır. Taksi fəaliyyəti üçün buraxılış vəsiqəsi alan sürücülərin sayı 4000-i ötüb. 21 min sürücü təlimdən keçib. Ekspertlər də zamanla bu məsələlərin həll olunacağını düşünürlər. Bakı şəhərində olan taksi sayı təxminən 70 minə qədərdir statistikaya görə. Amma böyük şəhərlər 500 nəfərə, 1000 nəfərə bir taksi düşür. Bu tıxacıların sıxlığının da azalmasına səbəb olacaqdır. Mövcud problemdən ən optimal çıxış yolu ictimai nəqliyyata rəğbəti artırmaq, bu sahədəki çatışmazlıqları yoluna qoymaqdır. Bakı şəhərində yeni marşrut şəbəkəsinin tətbiqinə başlanılıb. Yeni marşrut şəbəkəsi data əsaslı analitik alət olan Bakının rəqəmsal əksi vasitəsilə simulyasiya edilib. Nəticədə yeni şəbəkənin ictimai nəqliyyatda əlçatanlığı ciddi artıracağı, daha yüksək orta sürət göstəricilərinin olacağı müəyyənləşib. Belə, taksi islahatları davam edir. Nəticələrini görmək üçün isə bir müddət vaxt lazım olacaq. Ayşən Cümşüdova, Xalid Əliyev, ATV Xəbər.